gözümüz göre göre bizi öldürürler. Bizim gözümüz göre göre bizim milleti kırırlar. Qazın qaldırılması, qiymətlərin qaldırılması, bütün bunlar hamısı Azərbaycan xalqının öz ana vətənində yaşamanın qeyri-mümkün edilməsinə xidmət edir. Məqsəd bizi oradan qovmaqdır. Biz oradan çıxartmaqdır ki, yerimizə başqa bir milləti gətsinlər. Mənim gördüyüm budur. Mən bunu deyirəm, xalqım bilsin, başa düşsün. Mən bunu deyirəm ki, xalqım ayılsın. Mən buna da 1998-ci ildə həbs olunadı demişdim. Bugün özünüzə qaçıram bu məhkəməni, yenə deyirəm, Türk olduğuma görə, Azərbaycan Türk olduğuma görə və mən bugün özünüzə qaçıram bu məhkəməni, yenə deyirəm, Türk olduğuma görə, Azərbaycan Türk olduğuma görə, mən cinayət eləmişəm, mənə qarşı tədbir görür, qətiyyən. 49-cu ildə sənəd qəbul olunub, belə vaxt sənəd, genosid hər hansı millətin üzvü olduğuna görə fiziki cəhətdən məhv edilmək və yaxud da yaşadığı yeri tərk eləmək üçün iqtisadi dözümsüzlük şəraitin məruz qoymaqdır. Bu genosiddir. Azərbaycan türkü bunu getirməlidir, siz ülkələsi deyil. PKK-nın köçmək istəyirmə bir yeri başa düşməlidirlər ki, biz bu ölkəni tərk elədi deyilik. PKK-nın köçmək istəyirmə bir yeri başa düşməlidirlər ki, biz bu ölkəni tərk elədi deyilik. Artıq qorxudur İrana, Türkiyə, Rusiya, Qabdasan, bu mümkün o şeydir. 29 iyun 98-ci ildə həbsdə olunanda mən bunu demişəm. Mən o vaxt o tendensiyanı görürdüm. Məsələ gəlməsin ki, bu mümkün deyil, uydurma bir şeydir. Yox, qətiyyən. Suriyada 12 milyondan çox adam qaçqındır, didərkin sağlıb, ölkəsini tərk edib. 12 milyondan çox adam, belə bəzi rəqəmlər 15 milyon deyirlər. 2 milyonu da öldürüblər. 2 milyondan çoxunu öldürüblər. 12 milyondan çox adam, yəni Azərbaycan buydu, adım yoxa çıxıb. Mən 100 nəfər silahlı adamla, təşkilatlanma 100 nəfərlə Azərbaycanı boşaldaram. Məyə Azərbaycan xalqı təşkilatlanıb mənim o 100 nəfərimi məhv edəməyəcəksə. 50 silahlı təşkilatlanmış 10 adam, silahsız və təşkilatlanmamış 1 milyard adamdan güclüdür. Bunu xalqımı bilməni istəyirəm. Bu millət sahibsiz deyil. Amma bu milləti sahibsiz görüblər, balçaqlar başda İlham Əliyev olmaqla özünü inandırıbdır ki, bu millətin sahibi yoxdur, bu millət ləyəqəsi millətdir, bunu buradan köçürüb, bunun yerinə başqadan gətirmək lazımdır. Və mən qorxuram ki, bu planda bizim dost və qardaş bildiyimiz bəzi ölkələr də iştirak edir. Mən bunu buradan açıq deyirəm, hamı eşitsin. Amma bu planda bəzi qəlb mərkəzlərinin iştirak etdiyini 100% bilirəm və əminəm buna. Bir millət dünyanın gözü qarşısında məhv edilir. Azından, işsizlikdən. Dilan bəy danışır, o getdiyi ailəni də görüb. Tək o deyir ki, əgər adam bir saata evinə gələn qonağa qənd və çay tapa bilməyibsə, bir saatdan sonra bunu tapıbsa, bu deməkdir ki, o 100 evə baş çəkib, bir saat müddətində kəndi gəzib, yalnız imkanı olan ailədən tapa bilib o qəndi çayı. Demək, kəndin əksəriyyəti o gündədir. Tək ocaq deyil ki. Tez-tez məndən soruşurlar, bizim tamaşaçılarımızda bəzən zəng gedib irad bildirirlər ki, bu zərəsəymişlər haradadır, niyə çıxıb, demirsiniz, minlərlə zərəsəymiş var, niyə bunlar? Adam haradan bilsin ki, biz bu işi aparırıq. İlhan bəy gedir yerində, baxa görür ki, kənd, internet yox, telefon yox. Ay ki, 18-ci əsrdə qalab, ey bizim bəzikətlərimiz. İlhan Əliyevin arvadı qızı özü milyardları sağa soğa yer dağıdırsa, söküb yeyirlərsə, o deməkdir 100 minlərə insanış qalmalıdır, haradan olmalıdır ki. Dədəsinin pulu var, dədəsi ömrü boyu barmaq-barmağa var, pul qazanıb İlhan Əliyevin. İlhan Əliyevin nəslində bir dənə namuslu əmək, əməklə pul qazanan kişi var? Yox. Bəs milyardlar haradandır? Sən mənim balamın boğazın buludur. Uğurub söküb dağıdı yeyirlər və düz deliyirlər. Mənim kimi millətə bu da azdır, vallahi bu da azdır. O gün dedim axı, biz zalimiq, zalim. Ona görə bizim kimi zalimlara, o zalimlara Allah Quranda deyib, hakim qılıb. İstəmirsiniz bu zalimlə olsun?
özümüz zalim olmamalıyıq. Özümüz bir-birimizle möhkəm əlaqəli və yapışmalıyıq. Başa düşməliyik ki, gəmi batır. Hamımız bu gəminin içində batırıq. Amma yaxşı kayutlar uğrunda biz bir-birimizi didirik. Dişimizle, dırnağımızla ki, yox ey, mən partiya sahibiyim, mən anayam, mən balayam, sən biləsən, sən müxalifətsən, mən müxalifət deyirəm, sən satqınsan. Budur vəziyyət. 3 ildir mən bu təmizləmə işlə aparıram. Ki, ay millet, aç gözü, bax, qiriyyətin namusu da olsun. Aç, bax, köz kim kimdir? Bugün nə qədər bu gördükləri tanıya bilməmsənsə, iyi problem sənin özündədir. Bir özü o kənardan bax. Gir otur küzgünün qabağında, ay insan, sən insan mısan? Allah sənə verdiyi ağlı, şuuru, təyinatı üzrə istifadə edirsən, yoxsa yox? Ətrafında görür nələr baş verir bizim? Ordumuz bu gündə, məhkəməmiz o gündə, nə bilim, dövlət orqanlarımız belə bu vəziyyətdə. Hər yer rüşvət və korrupsiya siyasətində batır, məhv olur. İlham Əliyevin heydərizmin apardığı siyasət, Azərbaycan xalqını məhv eləmək siyasətidir. Anlayın bunu. Bu dəqiqə bizə 2000-lərdə adam baxır. YouTube-da. Başa düşmürəm. Əgər sən bunu paylaşmayasansə, bunu bəyənməyəsənsə, başqasına çatdırmaya deməyəsənsə, bu problem necə həll ola bilər ki? Hə? Elə belə oturaq, 2000-3000 gəlir oturaq, bayaq da qurban danışdın, ilham danışdın. Deyək ki, keyfindən, bura əyləncə proqramı deyil. Ay millət, başa düşün. Sən öz üzərində düşən işi görmədiksə, sən adıdılmağı mümkün deyil. Sən ananı aldacaqlar. Sənin qonşuna armatı soğan, sabah sənin özünə armatı yox, şalban soğacaq. Bunu bir-bir dəyilib başa düş. Öz istəyirəm, bu ifadələr deməliyəm, məcburam deyəm. Çünki o anlamır. Qonşuna armatı soğan, sənə sabah şalban soğacaq, anla. Qeyrətin namusu da olsun. Bir kənara bax. Mən demirəm bu dəqiqə çıxıcıya, amma bu informasiya, informasiya, sözü yay. Bu sözü yay, hələli birinci işimiz budur, yaymaq lazımdır. Daha çox insan kütləsi bilsin, bunu da eləmiriksə, necə azad ola bilərik biz? Qarşımıza təpədən dırnağa qədər silahlanmış, həyatsız, əxlaqsız bir ailə var, toplum var. Murdar bir cinayətkar təşkilat var, heydərizm. Ona qarşı bizim təhlükdə, işlikdə, üçdə mübarizəmiz mümkün deyil. Halk birləşməlidir, bir təşkilatda, bir hərəkətdə birləşməliyik. Onun adı Azərbaycan Xalq Hərəkatıdır. Başa düşün. Mən 2018-ci ildə hamımızın gözü qabağında canlı efirdə müraciət eləmişim, hamısına. Mən söyənləri də, mənə böhtən atanlara da gözünün qabağında olub hamısı. Hamısı arxivlərdə qalır. Onları təkrarlayacaqam. Sizə göstərəcəyəm. Hamımız gördünüz ki, bu adamlar birinin əri çıxdı Ramiz Mehdiyevin cibinlə. Ramiz Mehdiyev getdi qutardı. O vaxt yadayıb dedim, ha ki, Ramiz getdi, miti bitdi. Miti qoyunu bitdi. Heç siz soruşmursunuz ki, ay filan kəs. Bəs sən Qurban Məhməd o vaxt iş aparanda birləşmək istiqamətində çıxıb tez-tez efirlərə deyirdiniz ki, Qurban bizə mani olur, parçalıyıb, biz birləşdirmək istəyirik. Sənlə Qurban mani olur, nə oldu birliklər? Hə? Axırı necə oldu? Və o işin necə, hara getdi o işlər axı? Xatırlayırsın yoxsa yox? Hə, gözünüzü açdı, ayılın. Ayıldı, mən o şair demişəm, mən neyinə mənəm siz ailəsiniz ki? Gecə gündür ağladım, uy dəbdim, haray saldım, verdiyizdə deyil. Necə olacaq bu işin axırı? Birləşmək lazımdır. Başqa yolumuz yoxdur. Bu rejim aradan biz qaldıra biləcəyik. 100% gücümüz çıxacaqdır. Yeganə yol birləşmədən keçir. Hamı əllə bilməliyik. İlham Əliyev bu rejim hakimiyyətdə olduğu müddətdə sənin qurtuluşun yoxdur. Yox, başa düş. Bu sənə nifrət eləyir. Bu sənə insan kimi baxmır. O bir iki sən kişi deyilsən. Başa düş. O özünü inandırıb, o özünü inandırıb ki, Qurban da kişi deyil, İlham da kişi deyil, Azərbaycan xalq kişi deyil. Bu özünü inandırıb, ona görə özünü belə barır. Bizim amonsuları öldürdülər, nər kimi oğullarımızı öldürdülər. Neyin nədir? Gördülər ki, cavab olmadı. Cavab olmadı. Xalq dəstək vermədi, qisas almadı, intiqam almadı. Akademikini öldürdülər, ağzından atdılar. Gördülər ki, sənin vericinə deyil. Heyvan kimi başımızı salıb yaşayırıq.
Jurnalistini öldürdüler. Xeyri yok. Kadınlarını apardılar kişilerin gözü qabağında. Tuvalette oturdular Leyla Yunusları. Kadınlarını hepsi dilediler. Gördüler gayretin yoktu. Sen müqamı görsetmişsin. Özün inandırdı ki sen bir gayret milletsin. Sen her şey olar. Geldi ahırda Gəncə baş verdi. Nardaran baş verdi. Tomuz baş verdi. Ve tertelde minlerle sen əsker ve zabitini zorladılar. Başa it oynaştılar. Millet hele bugün de o vaxt baş veren hadiselerin şokundadır. Bir haberiniz var mı? Ben İlham Bey dinleyende o bazı danışanları dözə bilmirəm. Ben hukukuna sevmiyorum. Ben el şeyle görmüşüm ki bu hayatta. Ben o zaman oğlanın danışığına dözə bilmirəm. Əsəbləşirəm o anda. İnanın ben and olsun Allah'a. O anda İlham Əliyev yanımda ola. Onu tikətkə doğru tavada qızardaram ben. Ləyə gəsdə alçaq adamlar. Siz kimsiniz? Bu baş veren bu hadiseler. Bu işkəncə zat deyil ha kişiler. Ne işkəncə? Ne istintak? Ne zat? Bu açık şekilde bir milleti öldürmek, kırmaqdır. Məhvələməkdir. Bu bir milleti alçatmaqdır öz gözündə. Birbirinin gözündə. Siz deyən kadrları bir efere verəndə mən bilmirəm Azərbaycan xalqı. Necə fitnə, nə başa düşəcək? Oğul atanın, bacı oğul dayının başına sədir. Necə olacaq o axır? Bununla heydəriz mi sənə? Özü nəyə sənə subut edir ki? Sən kişi millət deyilsin də. Sən kişi olsan, ya bunu eləməzsən, dönüb sənə milliyyətini öldürərsən. Ya da hətta ondan sonra çıxdın azadlığa, qisas alarsan. Sənin bu qeyriyyətin də yoxdur ki. Bugünə qədər bir baxın, bu xalq qisas da almayıb heç. 5 kəsin vəzində deyil. Biz kimiyik? Ümumiyyətlə, özümüzə bir kənardan baxmıyor. Biz kimiyik? Bu ne kişilikdir, bu ne hayatdır, bu nedir biz yaşayırıq? Bir millet böyle olabilmez ki. Ben bunun səbəbini bilirəm. Ben gözəl bilirəm bunun səbəbini. Diktaturanın əzəm vətən anatomiyasını ben öyrənmişəm. Təbizdə deyil ki, en qeyrətli kişiləri belə, o əzlaf kinosu var ya, əzlafdadır kinonun adı. Köpək kinosu. Çörəklə bir milleti imtihana çəkib o hala salmaq olur. Bu təzə kəşf deyil ki. Bundan da qurtuluşun yollarını biz bilirik. 3 ildir ben bunu sənə deyirəm. Sən eğer gidip küsur uşaqların söhüşünə başın qaçacaqsa, tumanı qısı qızların əxlaqsız gedə güdənin dedikodularına vaxt itirəcəksənsə mən ne edeyim ki? Görən sənin üzündədir.